prezidentler, beynəlxalq təşkilatlar. Bugün Yeni Azərbaycan Partiyası Səbail Rayon Təşkilatı və Prestij Estəli Mərkəzi tərəfindən Ulu Öndər Heydər Əliyevin 99-cu il dönümünə həsr olunmuş Məntiq Olimpiadasının yekun tədbiri keçirilib. Tədbiri giriş sözü ilə açan YAP Səbail Rayon Təşkilatının sədri Muxtar Nağıyev bildirib ki, Respublikanın hər yerində, ictimai-siyasi birliklərdə, dövlət strukturlarında Ulu Öndər Heydər Əliyevin xatirəsi qeyd olunur. Azərbaycanın bugün qazandığı uğuru uzaq görən lider Heydər Əliyevə, onun siyasətinə və bu siyasəti davam etdirən Ali Baş Komandan İlham Əliyevə borcluyuq. Məntiq elmi elə bir sahədir ki, bütün elmlər məntiqə əsaslanır. Əgər bir elmin məntiqi yoxdursa, o elmdən söhbət etmək qeyri-mümkündür. Ulu Öndər Heydər Əliyevin 99-cu il dönümü ilə bağlı Prestij Tədris Mərkəzi tələbələr arasında məntiq olimpiadası keçirib. Düşünürəm ki, bu çox əhəmiyyətli bir hadisədir. Tədbirdə Prestij Tədris Mərkəzinin direktoru Samit Səfərov, Dövlət İdarəçilik Akademiyası Sosial İş Təşkilatı məsələləri üzrə müşavir Zaur Məmmədov, Azərbaycan Dövlət İqtisad Universiteti İstiqlaliyyət 6 Ərazi Partiya Təşkilatının sədri Mikayıl Zeynalov, Azərbaycan Dövlət Pedagoji Universiteti Üzeyir Hacıbəyov 34 Ərazi Partiya Təşkilatının sədri Sultanəli Qurbanov, 91-in üzvü Hacan Hacıyev çıxış ediblər. Çıxışlarda qeyd olunub ki, ümumili liderin miras qoyduğu bu dövləti qorumaq gənclərin vəzifəsidir. Qarşıda yetişən gəncliyi var. Hansı ki bu gənclik 2020-ci il vətən müharibə öz torpaqlarını, vətənini qəhrəmanlıqla qoruyan gəncliyidir. Tədbirin sonunda olimpiadada iştirak edən tələbələr sertifikatlarla və hədiyyələrlə təltif edilib. Mirqəmər Mənsimova, Abutel İhlam qızı, Çingiz Abdullayev, Səs TV. Söz verdiyimiz kimi bir çoxluluğa kitab hədiyyəmiz də var.